Paytaxtın Suraxan rayonunda oğurluq edən şəxslər saxlanılıblar. Suraxan rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbiri nəticəsində paytaxt sakini Raqif Nuriyev saxlanılıb. Onun ayrı-ayrı vaxtlarda Hövsan və Binə qəsəbələrində yük maşınlarının ehtiyat hissələrini oğurladığı məlum olub. Raqif Nuriyevin zərər çəkənlərə ümumilikdə 1000 manata yaxın maddi ziyan vurduğu məlum olub. Mən oğurluq eləmişim. Məhəllədə gəzərkən bir də gördüm evin qapısı açıq idi. Həyətdə maşın detalları var idi. Onları oğurluq eləyib, aparıb binədə tanımadığım şəxsə satdım. Suraxan rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən digər bir əməliyyat zamanı isə rayon ərazisində yeni tikilməkdə olan evlərdən silsilə oğurluqlar edən şəxslər saxlanılıblar. Əməliyyat zamanı Bakı şəhər sakinləri Mirağa Seyidov, Seymur Nağıyev, Hüseyin İsmayılov və Həsən Gəncəliyev tutularaq istintaqa təqdim olunublar. Onların Suraxanı rayonunun əsasən Hövsan qəsəbəsində yeni tikilməkdə olan 10-a yaxın evdən məişət və tikinti əşyaları oğurladıqları məlum olub. Bu şəxslər ev sahiblərinə ümumilikdə 15 min manata yaxın maddi ziyan vurublar. Hövsan qəsəbəsində boş evlərə daxil olaraq adam qalmayan evlərə. Oradan preparator, lagonda, drill aparmaqla ardıcı 8-10 yaxın evə girmiş, daxil olmuşuq adam qalmayan evlərə. Oradan preparator, lagonda, drill aparmışıq. Axırıncı dəfə dostum Seymurla evə girdi, 750 manat dəyərində kabel oğurlayıb aparıb satdıq. Polis əməkdaşları tərəfindən saxlanıldıq. Hövsan qəsəbəsində yaşayıram. Mirağa dostumla boş ev var idi, qaranlıq. Heç kim yaşamayan ev idi. Ora girdi, daxil olduq. Kabil oğradıq oradan, apardıq, satdıq, 750 manat elədi. Dostum Miri ilə işığı sönmüş bir ev gördü və oradan kabel, mis kabel götürdük. Mən mis kabeli götürüm, Mirağaya verdim. O satıb oradan mənə 50 manat pul verdi. Suraxan arasından getdim, bir dənə qaraj gördüm, köyünü bir qaraj. Qarajdan getdim, 10-15 metrini də kabel. Apardım satmağa istəyəndə polislər tutdular. Qeyd edilən faktlarla bağlı Suraxan rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Saxlanılan şəxslərin ətrafında istintaq əməliyyat tədbirləri davam etdirilir.